Nihad Əliyev vs. Emrah Babayev. Salam dostlar, videoma xoş gəlmisiniz. Bugünkü video oyun olmayacaq, artıq bundan sonra oyun çəkməyəcəm. Çünki videolarımda artıq nə bəyəni, nə də yorum qoyursunuz. Və bundan sonra qərara gəldim ki, artıq oyun videolarını atım, çəksəm ola bilər arada bir yeni çıxmış oyunları çəkəcəm. Amma əsasən oyunu atdım və ilham gəldi ki, mənə bir qarşılaşdırma videoları, VC videoları çəkim. İndi çox danışdım, gəlin videomuza keçək. 1. Tərəflər və haqqında. Nihad Əliyev. Özü 18 yaşındadır və kanalı inkişaf edən Yaxşı inkişaf edən kanallar arasındadır. Emrah Babayev. Emrah Babayev isə 4 ildir artıq YouTube-dadır və kanalı çox gözəl inkişaf edib və etməkdə davam edir. 2. İzlənim və video sayısı. Nihad Əliyev atdığı 97 video ilə toplam 3.150.813 dəfə izlənib və 47.552 abunəsi var. Bu, Azərbaycan statistikasına görə çox yaxşıdır və kanalı hal-hazırda böyüməkdə davam edir. Emrah Babayev isə atdığı 536 video ilə toplam 29.780.169 izlənib və 215.150 abunəsi var. Bu, çox gözəldir bizim statistikaya görə. 3. İlk çıxış. Nihad Əliyevin MLC Montaj Dəlixana adlı ilk videosundan etibarən kanalında vloglar, challenge-lar, testlər, trollər və s. videolar paylaşmış. Emrah Babayev isə 3 il əvvəl atdığı Emrah Babayev Qaytar Eşkimi videosu ilə başlayaraq vloglar, challenge-lar, testlər, müxtəlif videolar atmışdır. İndi deyəsiniz ki, eyni sözlər deyirsən, amma ikisi də oxşar kanallardır və onların ikisinin də kanalı çox yaxşı gedir, inkişaf etməkdədir. Bu, Azərbaycan YouTube-u zəifdir digər ölkələrə baxarkən, amma onlar kanallarını inkişaf etdirərək daha yaxşı yuxarı qalxmağa bacarırlar. Ümid edirəm, mən də kanalıma abunə olub, mənə də sevindirərsiniz, də abunəmi qaldırarsınız. 4. Bəyənmə və ən populyar video. Nihad Əliyevin son atdığı 50 ədə sushi pulsuz yedik videosu 11.467 nəfər tərəfindən izlənib və 1533 like alıb. Bu, hər 7,4 nəfərdən birinin videoya like atması deməkdir. Emrah Babayevin isə son atdığı Anne ilə Qızı ayırt edə bilir misin videosu toplam 6.970 nəfər tərəfindən izlənib və 496 nəfər tərəfindən like görülüb. Bu, deməkdir ki, ortalama hər 14,3 nəfərdən biri videoya like atıb. Emrah Babayevin like-ı az ola bilər. Bunun səbəbi odur ki, Nihad Əliyev videonu bir həftədən çox olar atıb. Emrah Babayev isə yalnız 2 gündür videonu atıb. Onların ortalama bəyəni eynidir. Ən populyar video isə Nihad Əliyevdə Bakıda erməni döydülər, görün nə halasadlar videosu. 1.358.452 nəfər tərəfindən izlənib. Emrah Babayevin isə ən populyar videosu Azərbaycan toylarında gülməli hadisələr mütləq izləyin 2018 videosu toplam 1.770.000 tərəfindən izlənilib. Və burada Emrah Babayev bir addım önə keçir. 5. Para durumu. Emrah Babayev son 30 gündə 145.290 izləmə alıb və 1000 baxışı 1 dollar hesabladıqda o toplam 145 dollar alır. Emrah Babayev isə son 30 gündə 1.031.000 nəfər tərəfindən izlənilib və təxmini olaraq 1000 dollar alır. 6. Əlavə. Və son olaraq demək istəyirəm ki, hər iki YouTuber-a təşəkkürümü bildirirəm və onlara uğurlar arzulayıram və ümid edirəm ki, onlar mənim kanalıma təlif atmazlar. Video xoşunuza gəldisə dostlar, aşağıdan videonu bəyənməyi və kanalıma abunə olmağı unutmayın və sizdən başqa YouTuberlərin adları yorumlarda yazarsınız, ürəyiniz istəyən VC qarşılaşdırma edirəm. Görüşənə